Bu heyvanlar adını tam doğruldurlar. Kürüsü ve sürfəsi şit suda, yetkin forması isə suya yaxın yerdə və suda yaşayır. Mayalanması xaricidir, dərisi çılpaq və seliklidir. Boynu var, lakin xaricdən görünmür. Başını aşağı yuxarıya hərəkət etdirir, sağa sola döndərə bilmir. Qurbağa durğun və lalaxarlı şit suda və nəm yerlərdə yaşayır. Quru havada günəşdən gizlənir, buludlu havada və nəm yerlərdə əsasən gecə, həm də gündüz fəal olur. Qurbağanın rəngi boz yaşıldır, başı yastı və enlidir, gözləri qabar kimi iridir, qırpma pərdəsi var. Gözlərindən irəlidə burun dəlikləri var. Suda gizlənən qurbağa başını azacıq qaldıran kimi yaxşı görür və rahat tənəffüs edir. Gözlərinin arxasında kiçik dairəyə oxşar təbil pərdəsi görünür. Bu, orta qulağın hissəsidir. Qurbağanın arxa ətrafları ön ətraflarından hündürdür. Ön ətraf bazu, dirsək, əl və barmaqlardan, arxa ətraf bud, baldır, ayaq və barmaqlardan ibarətdir. Arxa ətrafının barmaqları arasında üzmə pərdəsi var. Arxa ətrafları quruda hoppanmağa, suda isə avar çəkməyə xidmət edir. Qurbağanın skeleti sümüklü balıqlara nisbətən sadədir. Kəlləsinin çox hissəsi qığırdaqdır. Çənələri üzərində xırda dişləri var. Onurğası qısadır. Boynu yalnız bir fəqərədən ibarətdir. Quyruq skeleti uzun bir sümükdür. Qabırğaları inkişaf etməyib. Qurşaq skeleti onurğa ilə ətrafları birləşdirir. Ön qurşaq tək döş sümüyündən, cüt qarğa sümüyü, cüt cınaq sümüyü və cüt kürək sümüyündən ibarətdir. Arxa ətraf qurşağı bir cüt uzun çanaq sümüyündən ibarətdir və onurğaya birləşir. Hərəkət edən hissələrdə sümüklərin birləşməsi diyirdəkli oynaq vasitəsilədir. Quruda və suda hərəkət etməklə əlaqədar qurbağanın əzələ sistemi balıqlara nisbətən mürəkkəbdir. Arxa ətrafların əzələsi ən yaxşı inkişaf etmişdir. Qurbağanın əsas yemi cücülərdir. Dili uzun və yapışqanlıdır. Onun ucu alt çənənin ön tərəfinə birləşir. Kökü isə sərbəst qalır. Qurbağa cücünü tutmaq üçün ağzını tam açır, dilini onun üstünə atır və yapışdırıb ağzına çəkir. Nisbətən aralı olan cücünün üzərinə tullanır. Qurbağanın anal dəliyi genişlənib və kloak adlanır. Bura arxa bağırsaqdan əlavə böyrəklərin və cinsiyyət vəzlərinin axarları açılır. Qurbağa atmosfer havası ilə tənəffüs etmək üçün ağciyərlərindən və dərisindən istifadə edir. Ağciyərləri kisə formalıdır. Onların divarlarında çoxlu qan damar kapilyarları var ki, onlar da qazlar mübadiləsini təmin edir. O, ağzının dibini saniyədə bir neçə dəfə aşağıya və geriyə çəkir, ağzında hava seyrəkləşir, atmosfer havası burun dəliklərindən ağız boşluğuna, oradan isə ağciyərlərə dolur. Ağciyərlərdən havanın çıxması bədən divarı əzəllərinin sıxılması hesabına olur. Rütubətli yerdə qurbağa dərisi vasitəsilə suyun oksigenindən də istifadə edir. Suya batmış vəziyyətdə olarkən yalnız dəri tənəffüsünə keçir. Qurbağanın ürəyinin sağ qulaqcığında venoz qan, sol qulaqcığında arterial qan, mədəciyində isə qismən qarışıq qan olur. Mədəcikdən çıxan damarlar elə yerləşib ki, baş beyinə təmiz arterial qan, bədənə isə qarışıq qan gedir. Ürəyin mədəciyindən çıxıb bədənə gedən qanın sağ qulaqcığa qayıtması, böyük qan dövranı, qanın mədəcikdən çıxıb ağciyərlərə və dəriyə getməsi, oradan isə qayıdıb sol qulaqcığa tökülməsi kiçik qan dövranı adlanır. Qurbağanın baş beyni sizə balıqlardan məlum olan 5 hissədən ibarətdir. Lakin qurbağanın quru sahədə yaşaması ilə əlaqədar ön beyin daha çox inkişaf etmişdir. Qurbağanın hərəkətində müvazinəti tənzimləməyə ehtiyac yoxdur. Ona görə beyinciyi zəifdir. Bədənin hərəkəti əsasən onurğa beyni ilə tənzimlənir. Qurbağanın sürfəsində və çömçə quyruqda yan xətt orqanı olur. Yetkin qurbağada isə yoxdur. Qoxu orqanı öz işini görür. Lakin görmə orqanı daha yaxşı inkişaf etmişdir. Quruya çıxmaqla əlaqədar qurbağanın daxili qulağına orta qulaq əlavə olmuşdur. Erkək qurbağanın ağız yarığı künclərində səs qobuğu rezonator kütləşməni asanlaşdırır. Dişilər erkək olan yeri tez tapır. Erkəyin toxumluqları, dişinin yumurtalıqları qarın boşluğunda yerləşir. Hər ikisi cütdür. Böyrəklərlə cinsiyyət vəzlərinin əlaqəsi qığırdaqlı balıqlarda olduğu kimidir. Dişilərin böyrəklərinin axarları erkəklərdə həm də toxum axarıdır. Sidik ilə toxum eyni axarla çıxıb kloakaya, oradan da xaricə tökülür. Həyatının qış dövrünü suyun dibində keçirir. Yazda havalar qızan kimi qış yuxusundan oyanıb nəsil verməyə hazırlaşır. Erkəklər ucadan quruldaşır, buna qurbağa xoru deyilir. Dişilər eşidib həmin yerə gəlirlər. Bir dişi qurbağa 10 minə qədər kürü verə bilir. Lakin bu qədər kürünü birdən-birə deyil, hissə-hissə tökür. Kürünün örtüyü həlməşik sap kimi olur və çoxlu kürünü bir-birinə bağlayır. Onların bəzi topası 10 metrə çatır. Erkək qurbağa kürü topasının üzərinə toxum töküb onu mayalayır. Erkək qurbağa dişinin belinə minir, onu yanlarından sıxıb kürüsünü çıxarır, sonra suda mayalayır. Kürünün substrata yapışdırılması ayrı-ayrı növdən asılı olaraq fərqlidir. Bəzi qurbağalar kürüsünü belində gəzdirib qoruyur. Suda kürünün tünd rəngli hissəsi yuxarıya tərəf olur və tez qızır. İsti hava rüşeymin inkişafına yaxşı təsir edir.
2-3 həftə ərzində sürətli bölünmə gedir və çömçə quyruq adlı sürfə çıxır. O ilk vaxtlar kiçik balığa oxşuyur. O suyun səthinə qalxıb atmosfer havası ilə tənəffüs edir. Qəlsəmələri və quyruğu inkişafdan qalıb yox olur. Kiçik qurbağaya çevrilir. Bu proses adətən 2-3 ay çəkir və metamorfoz adlanır. Beləliklə eyni qurbağa ömrünün bir hissəsini balıq kimi, sonrakı hissəsini isə quruda yaşayan heyvan kimi keçirir. Qədim dövrdə 300 milyon il bundan öncə şit suda yaşamış pəncə üzgəcli balıqlar o dövrün suda quruda yaşayanlarına oxşar olmuşlar. Qədim pəncə üzgəcli balıqların cüt üzgəcləri suda quruda yaşayanların ayaqları kimi link rolunu oynayıb yerdən bədənini qaldıra bilmiş, 1,5 metr yırtıcı balıq şikarının üzərinə pusqudan sıçramışdır. İndiki qurbağa da cücünü pusur, yaxınlaşanda üzərinə hoppanır. Qədim pəncə üzgəcilər quru mühitinə uyğunlaşmaqla suda quruda yaşayanlara mənşə vermiş, suda quruda yaşayanlar isə şit sulardan pəncə üzgəcli balıqları sıxışdırmışlar. Qədim suda quruda yaşayanlar quyruqlu olmuşdur. Quyruqsuzlar sonradan əmələ gəlmişlər. Müasir suda quruda yaşayanlar 2300 növdür və 3 dəstəyə ayrılır. Quyruqsuzlar, quyruqlular və ayaqsızlar. Azərbaycan faunasına bu sinfin 9 növü daxildir. Quyruqsuzlar 7 növ, quyruqlular 2 növ. Quyruqlular dəstəsi 280 növü birləşdirir. Azərbaycanda 2 növü var. Adi triton və daraqlı triton. Bunlar quyruq üzgəci vasitəsilə suda, ayaqları ilə quruda hərəkət edirlər. Hər ikisi nadirdir. Quyruqsuzlar dəstəsinin 2100 növü var. Hamısının arxa ətrafları ön ətraflarından 2-3 dəfə uzundur. Azərbaycanda ən geniş yayılmış növü göl qurbağasıdır. Azərbaycanda 3 növ qurbağa nadirdir. Qırmızı kitaba daxil edilib qorunur.